Neşriyatı, 2-ci sinif riyaziyyat yarpaq test kitabı, səhifə 44, sual 1. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Boş xanalara yazılacaq ən kiçik ədəd neçədir? Deməli, burada toplama əməli verilib. Toplama əməlində bir toplananımız həmişə 18-dir, digər toplananlar 6-6 verilən ədədlərdir. Gəlin biz 6-6 toplama əməlindən istifadə edək və nəticələri hesablayaq. Əvvəlcə 18 üstəgəl 46 əməlini nəzər salaq. 8 üstəgəl 6, 14, 4 yazırıq 1 yadda, 1 üstəgəl 4, 5, 1 də yadda, 6, 64. Davam edək. 28 üstəgəl 18 bərabərdir. Yəni, həm 18 üstəgəl 28 yaza bilərik, həm də 28 üstəgəl 18 nəticə dəyişməyəcək. 8 üstəgəl 8, 16, 6 yazırıq 1 yadda, 2 üstəgəl 1, 3, 1 də yadda, 4, 46. Davam edək. 18 üstəgəl 63 bərabərdir. 8 üstəgəl 3 bərabərdir 11-ə. 1 yazırıq 1 yadda. 1 üstəgəl 6, 7. 1 də yadda 8, 81. Və nəhayət 25 üstəgəl 18 bərabərdir. 5 üstəgəl 8, 13. 3 yazırıq 1 yadda. 2 üstəgəl 1, 3. 1 də yadda 4, 43. Bizdən soruşulur ki, boş xanalara yazılacaq ən kiçik ədəd neçədir? Bu ədədlər içərisində ən kiçik 43-dür. Deməli, doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyatı yarpaq test kitabı, səhifə 44, sual 2. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Verilən əməllərdən hansı düzgün hesablanıb? A bəndi. 63 üstəgəl 18 bərabərdir. 3 üstəgəl 8 bərabərdir 11, 1 yazırıq 1 yadda, 6 üstəgəl 1, 7, 1 də yadda 8. Deməli, burada nəticə doğrudur. B bəndi. 19 üstəgəl 28 bərabərdir. 9 üstəgəl 8 bərabərdir 17-yə. 7 yazmalıyıq. 1 yadda, 1 üstəgəl 2, 3, 1 də yadda 4. Nəticə səhv hesablanıb. C bəndi 48 üstəgəl 24 bərabərdir. 8 üstəgəl 4, 12, 2 yazırıq 1 yadda. 4 üstəgəl 2, 6, 1 də yadda 7 olmalıydı. Burada da nəticə səhv hesablanıb. Nəticənin doğru hesablandığı misal A bəndindədir. Doğru cavab A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat yarpaq test kitabı, səhifə 44, sual 3. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. 23 üstəgəl 19 ifadəsinin cəminə hansı ədədə əlavə etsək 7 onluq alınar. Gəlin bu cəmi hesablayaq. 23 üstəgəl 19 bərabərdir. 3 üstəgəl 9, 12, 2 yazırıq 1 yadda. 2 üstəgəl 1, 3, 1 də yadda 4, 42. Deməli, hansı ədədə əlavə etsək 7 onluq alınar. 7 onluq, yəni 70-dir. Biz 70-dən, yəni cəmimiz 70-dir. Toplananlardan biri 42-dir. Məhsul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Deməli, 0-dan 2 çıxmaq olmur. Onluq ayrılması üsulu ilə 7-dən 1 onluğu 0-a veririk. 10 çıx 2, 8. Burada 6 qalmışdır. 6 çıx 4, 2, 28. Deməli, əgər biz bu ifadənin cəmi olan ədədə 42-yə 28 əlavə etsək, cəmdə 7 onluq alarıq. Doğru cavab C bəndi 28. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat yarpaq test kitabı, səhifə 44, sual 4. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Lövhədəki ədədlərin cəmi hansı bənddəki misalın cavabı ilə eynidir? Lövhədəki ədədlər 3 onluq, 4 təklik, yəni 34. Və 2 onluq 8 təklik, yəni 28-dir. 4 üstəgəl 8, 12, 2 yazırıq 1 yadda, 3 üstəgəl 2, 5, 1 də yadda 6, 62. Deməli, lövhədəki ədədlərin cəminin 62 olduğunu müəyyən etdik. Bizdən soruşulur ki, hansı misalın cavabı ilə lövhədəki ədədlərin cəmi eynidir? Yəni, misalların hansının cavabı 62-dirsə, həmin misal doğru cavab kimi biz qeyd etməliyik. Birinci misalımız 32 üstəgəl 40 misalıdır. 2 üstəgəl 0, 2, 3 üstəgəl 4, 7, 72. Nəticə lövhədəki misalın nəticəsi ilə eynilik təşkil etmir. İkinci misal 38 üstəgəl 24 bərabərdir. 8 üstəgəl 4, 12, 2 yazırıq 1 yadda. 3 üstəgəl 2, 5, 1 də yadda 6, 62. Nəticə lövhədəki misalın nəticəsi ilə eynidir.
Və C bəndi 24, üstə gəl 13, bərabərdir. 4 üstə gəl 3, 7, 2 üstə gəl 1, 3, 37. Nəticə eyni deyil. Deməli, misallardan B bəndindəki misalın cavabı 62-dir. Lövhədəki verilən ifadələrin cəmi də 62-dir. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 44, sual 5. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Hansı rəngli xanaya yazılacaq ədədin mərtəbə vahidlərinin cəmi daha böyükdür? Deməli, 57 üstəgəl 18. Altı-altı hesablamadan istifadə edək. 57 üstəgəl 18 bərabərdir. 7 üstəgəl 8, 15. 5 yazırıq 1 yadda. 6 üstəgəl 5 üstəgəl 1, 6. 1 də yadda 7, 75. Buraya 75 yazaq. Mərtəbə vahidlərinin cəmi deyirsə, 7 üstəgəl 5-in cəmini tapmalıyıq, 12. Sonra ikinci misalımıza baxaq. 74 üstəgəl 18 bərabərdir. 4 üstəgəl 8, 12. 2 yazırıq 1 yadda. 7 üstəgəl 1, 8. 1 də yadda 9, 92. 9 üstəgəl 2 cəmini hesablayaq, 11 edir. Sonra 69 üstəgəl 18 bərabərdir. 9 üstəgəl 8, 17. 7 yazırıq 1 yadda. 6 üstəgəl 1, 7. 1 də yadda 8, 87. Mərtəbə vahidlərinin cəmi 8 üstəgəl 7 bərabərdir 15-ə. Bizdən soruşulur ki, hansı rəngli xanaya yazılacaq ədədin mərtəbə vahidlərinin cəmi daha böyükdür? 15 digər ədədlərdən 12 və 11-dən daha böyükdür və bu da narıncı rəngli xanada olan ədədin mərtəbə vahidlərinin cəmidir. Doğru cavab C bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 44, sual 6. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. 36 ilə 24-ün cəminə neçə əlavə etsək, ən böyük 2 rəqəmli tək ədəd alınar. 36 ilə 24-ün cəmini tapaq. 36 üstəgəl 24 bərabərdir. 6 üstəgəl 4, 10. 0 yazırıq 1 yadda. 3 üstəgəl 2, 5. 1 də yadda 6, 60. Ən böyük 2 rəqəmli tək ədəd isə 99-dur. Deməli, 99-dan bu 2 ədədin cəmini çıxırıq. 9 çıx 0, 9. 9 çıx 6, 3, 39. Deməli, bu 2 ədədin cəminin üzərinə biz 39 gəlsək, ən böyük 2 rəqəmli tək ədədi 99-u alarıq. Doğru cavab 39-dur. Yəni, cəminin üzərinə 39 gəlməliyik. A bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 7. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Hansı misalda cəm 60-dan 4 vahid böyükdür? 60-dan 4 vahid böyük ədəd 64-dür. Deməli, nəticə 64-də bərabər olan misalı doğru cavab kimi göstərməliyik. 8 üstəgəl 3, 11, 1 yazırıq 1 yadda, 3 üstəgəl 2, 5, 1 də yadda 6. Nəticə burada 61-dir, bu doğru deyil. B bəndinə baxaq, 21 üstəgəl 59 bərabərdir, 1 üstəgəl 9, 10, 0 yazırıq 1 yadda, 2 üstəgəl 5, 7, 1 də yadda 8, 80, burada da nəticə 64 deyil. C bəndi, 19 üstəgəl 45 bərabərdir, 9 üstəgəl 5, 14, 4 yazırıq 1 yadda, 1 üstəgəl 4, 5, 1 də yadda 6, nəticə 64-dür, deməli doğru cavab C bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 8. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Modellə verilmiş toplama əməlində cəm neçədir? Biz əvvəlcə modellə verilmiş toplama əməlindəki toplananları müəyyən edək. 3 onluq, 3 təklik, digər tərəfdə 4 onluq, 6 təklik. Deməli, 33 üstəgəl 46. 3 üstəgəl 6, 9. 3 üstəgəl 4, 7. Cavab 79-dur. Deməli, 7 onluq, 9 təklik. Doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 9. Bu sualımız 2 rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Boş xanalara yazılacaq ən böyük ədədlə ən kiçik ədədin cəmi neçədir? Bu tip misallar Damla nəşriyyatının 2-ci sinif şagirdləri üçün nəşr etdiyi Məntiq Beyin Gimnastikası kitabımızda mövcuddur. Bu cədvəllər bölməsinə aiddir.
Buradaki qanuna uyğunluq ondan ibarətdir ki, biz sətirlər üzrə və sütunlar üzrə müəyyən ədədləri götürərək onların cəmini, yəni toplama əməli olduğuna görə onların cəmini tapmalıyıq. 14 və 27-dən başlayaq. 6-6 toplamadan istifadə edək. 14 üstə gəl 27 bərabərdir. 4 üstə gəl 7, 11, 1 yazırıq, 1 yadda, 1 üstə gəl 2, 3, 1 də yadda, 4, 41. Deməli, buraya 41 yazırıq. Sonra 19 və 27 ədədlərinin cəminə nəzər salaq. 19 üstə gəl 27 bərabərdir. 9 üstə gəl 7, 16, 6 yazırıq, 1 yadda, 1 üstə gəl 2, 3, 1 də yadda, 4, 46. Devam edək. 18 və 27 ədədlərinin cəminə baxaq. 18 üstə gəl 27 bərabərdir. 8 üstə gəl 7, 15. 5 yazırıq, 1 yadda. 1 üstə gəl 2, 3. 1 də yadda, 4, 45. Və indi aşağıda da eyni qaydada 14 üstə gəl 38 bərabərdir. 4 üstə gəl 8, 12. 2 yazırıq, 1 yadda. 1 üstə gəl 3, 4. 1 də yadda, 5, 52. Devam edək. 19 üstə gəl 38. 19 üstə gəl 38 bərabər. 9 üstə gəl 8. 17. 7 yazırıq, 1 yadda. 1 üstə gəl 3. 4. 1 də yadda, 5. 57. Və nəhayət 18 və 38. 18 üstə gəl 38 bərabərdir. 8 üstə gəl 8. 16. 6 yazırıq, 1 yadda. 1 üstə gəl 3. 4. 1 də yadda, 5. 56. Şərtdə deyilir ki, boş xanalara yazılacaq ən böyük ədədlə ən kiçik ədədin cəmi neçədir? Boş xanalara yazılacaq ən kiçik ədəd 41-dir. Qeyd edək, 41. Ən böyük ədəd isə 57-dir. Onu da qeyd edək. 41 üstə gəl 57 bərabərdir. 1 üstə gəl 7, 8. 4 üstə gəl 5, 9, 98. Deməli, doğru cavab B bəndi. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 10. Bu sualımız açıq tipli tapşırıqdır. İki rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Deməli, uyğunluğu müəyyən edin. Biz verilən misalları hesablayıb, nəticələrini qarşı tərəfdə taparaq, uyğunluq şəklində oxlar vasitəsilə, xətlər vasitəsilə göstərməliyik. 6-6 hesablamadan da istifadə edə bilərik. Məsələn, 58 üstə gəl 13 bərabərdir. 8 üstə gəl 3, 11, 1 yazırıq, 1 yadda. 5 üstə gəl 1, 6, 1 yadda, 7, 71. Deməli, nəticə 71 olduğuna görə biz digər tərəfdə ox vasitəsilə 71-i tapıb əlaqələndiririk. Sonra 33 üstə gəl 48 bərabərdir. 3 üstə gəl 8, 11, 1 yazırıq, 1 yadda. 3 üstə gəl 4, 7, 1 də yadda, 8, 81. Bu nəticəni belə birləşdiririk. İndi üçüncü misalımıza baxaq. 28 üstə gəl 17 bərabərdir. 8 üstə gəl 7, 15. 5 yazırıq, 1 yadda. 2 üstə gəl 1, 3. 1 yadda, 4, 45. Deməli, üçüncü nəticəni də belə birləşdiririk. Misalları hesabladıq. Nəticələri qarşı tərəfdə taparaq oxlar vasitəsilə əlaqələndirdik. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 11. Bu sualımız açıq tipli tapşırıqdır. İki rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Hesablayın. Gördüyünüz kimi bizə toplananlar verilib. Biz bu yanaşı işlənən toplananların cəmini taparaq, uyğun olaraq alt hissədəki boşluğa, yəni xanaya qeyd etməliyik. İlk əməlimiz 18 üstə gəl 13 əməldir. 8 üstə gəl 3 11, 1 yazırıq, 1 yadda, 1 üstə gəl 1, 2, 1 də yadda, 3, 31. Deməli, boşluğu 31 yazırıq. Sonra 13 və 12-nin cəmini hesablayırıq. 3 üstə gəl 2, 5, 1 üstə gəl 1, 2, 25. Davam edək. İndi isə tapdığımız bu cəmlərin, yəni 31 və 25-in də cəmini hesablayaq. 31 üstə gəl 25 bərabər, 1 üstə gəl 5, 6, 3 üstə gəl 2, 5, 56. Deməli, bu iki ədədin də cəmini aşağıdakı xanaya qeyd etdik. Bu istiqamətdə verilən bütün ədədlərin cəmini tapmış olduq. Damla nəşriyyatı, 2-ci sinif riyaziyyat, yarpaq test kitabı, səhifə 45, sual 12. Bu sualımız açıq tipli tapşırıqdır. İki rəqəmli ədədlərin toplanması bölməsinə aiddir. Misalları həll edərək nəticələri yüzlük kvadratda qeyd edin. Gəlin, əvvəlcə biz misalları həll etməyə başlayaq. İlk misalımız 28, üstə gəl 17 misaldır. 8 üstə gəl 7, 15, 5 yazırıq, 1 yadda, 2 üstə gəl 1, 3, 1 də yadda, 4, 45. 45 ədədini yüzlük kvadratda göstərək. 24-dən başlayaq. 24-ün üst qonşusu 34, 34-ün üst qonşusu
44 alacaq. 44-ün sağ qonşusu 45 olacaq. 45-i göstərdik. Sonra devam edək. 45 üstə gəl 19 bərabərdir. 5 üstə gəl 9 14. 4 yazırıq 1 yadda. 4 üstə gəl 1 5. 1 də yadda 6 64. Gəlin 64-ü tapaq. 45-dən hərəkət edək. 45 üst qonşusu 55. 55-in üst qonşusu 65-dir. 65-in sol qonşusu 64 olacaqdır. Üçüncü misala baxaq. 27 üstə gəl 38 bərabərdir. 7 üstə gəl 8 15. 5 yazırıq 1 yadda. 2 üstə gəl 3 5. 1 də yadda 6 65. Deməli 64-ün sağ qonşusu 65-dir. Və nəhayət sonuncu misalımız. 43 üstə gəl 25 bərabərdir. 3 üstə gəl 5 8. 4 üstə gəl 2 6 68. 68-i tapaq. 65-dən hərəkət edək. 65, 66, 67, 68. Beləliklə biz bütün misalları hesabladıq, nəticələri tapdıq. Sonra müvafiq olaraq tapdığımız nəticələri yüzlük kvadrat cədvəlinə əsasən verilmiş bu cədvəldə yerləşdirdik. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.